Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın Milli Təhlükəsizlik Xidməti Azərbaycan ordusunun hərbiçisinin saxlanıldığını açıqlayıb. Sferaz xəbər verir ki, Ermənistan Milli Təhlükəsizlik Xidmətindən verilən məlumata görə fevralın 28-də saat 05:15 radələrində Azərbaycan-Ermənistan şərti sərhədinin Sünik vilayətinin Tex icması istiqamətində Azərbaycan Silahlı Qüvvələrinin hərbiçisi təmas xəttini keçib. Azərbaycan hərbiçisinin Ermənistan ordusunun əsgərləri tərəfindən saxlanıldığı bildirilir. Hadisə ilə bağlı cinayət işinin başladıldığı qeyd olunur. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata görə fevralın 28-i səhər saatlarında Azərbaycan ordusunun əsgəri Pənahov Ruslan Eldəniz oğlu Laçın rayonu ərazisindəki xidməti mövqelər arasında hərəkət edərkən əlverişsiz hava şəraitində istiqaməti itirərək azıb. Hərbi qulluqçumuzun tapılması məqsədi ilə dərhal başlanılan axtarış tədbirləri davam etdirilir. Hadisə ilə bağlı istimaiyyətə əlavə məlumat veriləcək.